Dünyada nə qədər kitab var belə, çalışıb əlləşib gətirdim ələ. Ərəbcə, dəricə yeri düşərkən, Buxari, Təbəri əsərlərindən oxudum, oxudum, sonra da vardım, hər gizli xəznədən bir dür çıxartdım. İlyas Yusif oğlu Nizami Gəncəvi dünyanın hər bir tərəfində, istər doğuda və batıda, istərsə də quzeydə və güneydə, hər yanda milliyyətindən, soyundan, dinindən, irqindən asılı olmayaraq Nizamini oxuyan hər kəs onun şeir sənətinin gücünə, elminin dərinliyinə, sözlərinin hikmətinə heyran qalmış, bu nadir şəxsiyyətdə hər şeydən əvvəl müdrikliklə yanaşı, onda olan ülvi səmimiliyi və bir də yüksək əxlaqı təmizliyi dönə-dönə qeyd etmişlər. Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhərlərindən biri olan Gəncə şəhərində sənətkar ailəsində anadan olmuş, bütün ömrü boyu orada yaşayıb yaratmışdır. Nizami təhsilini Gəncə mədrəsələrində almış, daha sonra şəxsi mütaliə yolu ilə orta əsrin elmlərini mükəmməl öyrənmiş, xüsusən də yaxın şərq xalqlarının şifahi və yazılı ədəbiyyatına yaxından bələd olmuşdur. Türk dilindən başqa ərəb və fars dillərini də mükəmməl bilən şairin Yunan dili ilə də tanış olduğu, həmçinin qədim Yunan tarix və fəlsəfəsini, astronomiya, tibb və həndəsə elmlərini yaxşı mənimsədiyi əsərlərindən aydın görünür. Ömrü boyu Gəncədə yaşamış, saray şairi olmaqdan qətiyyətlə imtina etmiş, halal zəhməti ilə dolanmışdır. Təqribən 1169-1170-ci ildə Dərbənd hökmdarı Seyfəddin Müzəffərin kəniz kimi hədiyyə göndərdiyi qıpçaq qızı Afaq ilə evlənmiş, 1174-cü ildə oğlu Məhəmməd anadan olmuşdur. Nizami Gəncəvi yaradıcılığa ilk şeirlərlə başlamışdır. Əsərlərindən məlum olur ki, şair böyük divan yaratmış, qəzəl və qəsidələr müəllifi kimi şöhrətlənmişdir. Lakin şərq təzkirəçilərinin 20.000 beyt həcmində olduğunu qeyd etdikləri bu divandakı şeirlərin çox az hissəsi dövrümüzə dək gəlib çatmışdır. Nizami Gəncəvi bütün yaradıcılığı boyu lirik şeirlər yazmış, sonralar poemalarında irəli sürdüyü mütərəqqi ictimai fəlsəfi fikirlərini ilk dəfə həmin şeirlərində ifadə etmişdir. Nizami Gəncəvinin ilkin şərq intibahının zirvəsi olan yaradıcılığında dövrünün ən humanist, ümumi bəşəri, ictimai, siyasi, sosial və mənəvi əxlaqi ideyaları parlaq bədii əksini tapmışdır. 1196-cı ildə Əlayəddin Körpə Arslanın adına 7 gözəl əsərini nəhayət ömrünün sonlarına yaxın bütün ədəbi estetik, ictimai fəlsəfi görüşlərin yekunlaşdırdığı İskəndərnamə poemasını qələmə almışdır. Nizami Gəncəvinin ilk şərq intibahının zirvəsi olan yaradıcılığında dövrünün ən humanist, ümumbəşəri, ictimai, siyasi, sosial və mənəvi əxlaqi ideyaları parlaq bədii əksini tapmışdır. Nizami Gəncəvi üçün şəxsiyyətin ən yüksək meyarı insanlıq idi. İrqi, milli və dini ayrı seçkiliyi qətiyyətlə rədd edən bu şairin qəhrəmanları içərisində türk, fars, ərəb, çinli, hindli, zənci, yunan, gürcü və s. xalqların nümayəndələrinə rast gəlirik. Humanist şair müxtəlif dinlərə mənsub bu qəhrəmanların heç birinin milliyyətinə, dini görüşlərinə qarşı çıxmır. Onun qəhrəmanları ədalət, xalq xoşbəxtliyi, yüksək məqsədlər uğrunda mübarizə aparırlar. İnsan şəxsiyyətinə, insan əməyinə ehtiram şairin yaradıcılığının aparıcı mövzularındandır. Nizami Gəncəvinin yaradıcılığı, humanizm, yüksək sənətkarlığı ilə Zaqafqaziya, yaxın şərq xalqları ədəbiyyatlarının inkişafına güclü təsir göstərmiş, dünya mədəniyyəti xəzinəsinə daxil olmuşdur. Nizami Gəncəvinin əsərləri dünyanın bir çox xalqlarının dilinə tərcümə olunmuşdur. Əsərlərinin nadir əlyazma nüsxələri bir çox şəhərlərin məşhur kitabxana, muzey və əlyazmaları fondlarında qiymətli incilər kimi qorunub saxlanılır. Nizami Gəncəvi 1209-cu ildə Gəncədə vəfat etmişdir. Gəncədə dəfn olunduğu yerdə Nizami Gəncəvinin möhtəşəm məqbərəsi ucaldılmışdır.